Mərasimdə dövlət rəsmiləri, ədəbiyyat, mədəniyyət, incəsənət və ictimaiyyət nümayəndələri iştirak ediblər. Qonaqlar əvvəlcə filarmoniyanın foyesində İsmail Şıxlının həyat və fəaliyyətindən bəhs edən foto və əsərlərinin nümayiş olunduğu kitab sərgisi ilə tanış olublar. Tədbirdə Mədəniyyət Nazirinin birinci müavini Vaqif Əliyev İsmail Şıxlının zəngin yaradıcılığından söhbət açaraq ədibin Azərbaycan ədəbiyyatına verdiyi töhfələrdən danışıb. Ədibin əsərlərində yüksək mənəvi, əxlaqi keyfiyyətlərə malik obrazlar yaratdığını bildirib. Qeyd edib ki, xalq yazıçısı koloritli xarakterlər və yüksək mənəvi əxlaqi keyfiyyətlərə malik zəngin yaradıcılığı ilə Azərbaycan xalqının bədii fikir salnaməsinə yeni parlaq səhifə yazan söz ustalarındandır. Bildirib ki, İsmail Şıxlı yaradıcılığı bədii dilin obrazlılığı, daxili aləmin təsvirinin genişliyi və əlvanlığı ilə seçilir. Eyni zamanda xalqımızın tali yüklü məsələlərinə daim vətəndaş, ziyalı mövqeyi nümayiş etdirən İsmail Şıxlının fəaliyyəti bütövlükdə Azərbaycançılıq məfkurəsinə sədaqət və ənnəvi dəyərlərə ehtiramın bariz nümunəsidir. Vaqif Əliyev qeyd edib ki, Mədəniyyət Nazirliyi tərəfindən İsmail Şıxlının bibliografiyası çap olunub, onun haqqında elektron məlumat bazası hazırlanıb. Yaxın vaxtlarda Ölən Dünyam əsəri rus dilində nəşr olunacaq. Mən də İsmail Şıxlının böyüklüyünü idrak etmək üçün yalnız onun adının qarşısında işlənən təyinli söz birləşmələrini sadalamaq kifayət edir. Azərbaycan ədəbiyyatının görkəmli nümayəndəsi, istedadlı nazir, tanınmış ədəbiyyatşünas, pedagog, ictimai xadim, senarist, publisist, ellər namizədi və nəhayət xalq yazısı. Təhsil naziri Ceyhun Bayramov çıxış edərək İsmail Şıxlının Azərbaycan ədəbiyyatı tarixindəki mövqeyindən, zəngin bədii yaradıcılığından danışıb. Qeyd edib ki, görkəmli yazıçı əsərlərində Azərbaycan xalqının milli düşüncə tərzini, onun psixologiyasını, dünya görüşünü əks etdirməyə xüsusi diqqət yetirib. Bununla yanaşı o bir vətəndaş kimi də Azərbaycanın ən çətin günlərində sözünü deməkdən çəkinməyib. 1990-cı ilin qanlı yanvar hadisələri zamanı əsl vətəndaş ziyalı mövqeyi nümayiş etdirib. Vurğulayıb ki, yazıcı ömrünün sonuna dək qələminə sadiq qalıb və ədəbiyyatımıza dəyərli nəsr əsərləri bəxş edib. Ədibin məşhur Dəli Kür romanı ictimai fikrin formalaşmasında özünü dərkə yol açan mühüm əbədi mədəni hadisə kimi qeyd olunmuşdur, vurğulanmışdır. Azərbaycan Yazıçılar Birliyinin sədri xalq yazıçısı Anar yaradıcılığa təzə başlayan gənclərin həmişə dayağı olan İsmail Şıxlını böyük yazıçı və sözü bütöv mərd, cəsarətli bir insan kimi xarakterizə edib. Deyib ki, İsmail Şıxlı 20-ci əsr Azərbaycan ədəbiyyatının görkəmli nümayəndələrindən biridir. İsmail Şıxlının təkcə Dəli Kür romanı onun 20-ci əsr Azərbaycan ədəbiyyatının klassikləri sırasına düşməsinə kifayət edir. Bununla belə görkəmli yazıçı bütün əsərlərində canlı obrazlar qalereyası yaradıb. Orijinallığı ilə daim seçilib və oxucuların ürəyində özünə əbədi heykəl ucaldıb. Adam çətin təsəvvür edir ki, şəxsən tanış olduğum, söhbət elədiyim, hörmət elədiyim, bərabər çalışdığım bir insan indi 100 yaşında olur. Amma bu 100 ilin İsmail Məlim 76-ın yaşadı və bu 76-ın 100 il görüləcək bir işlər görür. Milli Məclisin deputatı, xalq yazıçısı Elmira Axundova, xalq yazıçısı Çingiz Abdullayev, xalq şairi Ramiz Rövşən İsmail Şıxlı haqqında xatirələrini bölüşüblər. Mən İsmail müəllimlə şəxsən, yaşımda fərq olsa da, dostluq etmişdim. Mənim deməli, kinostada uzun illər orada işlədim. İki nəfərlə kino sahəsində olanda, nəsə bizim çox dostluğumuz tutdu və çox söhbətlərimiz tutdu. İkisi də qəribə şəkildə bir-birinə bənzəyən insanlar idi. Biri İsmail Şıxlı, biri Ənvər Məmmədxandır. İkisi də yazmağa xəsis idilər, amma danışmağa, söhbət eləməyə xəsis deyildilər və bizim, mənim onlarla şəxsən, mənim çox maraqlı söhbətlər olmuşdu. O söhbətlər arada mənim hər ikisinin xahişi və tələbi ilə mənim şiir oxumağımları da kəsilirdi, sonra yerdimizə söhbətləri. Sonra görkəmli yazıçının həyat və fəaliyyətindən bəhs edən video çarx nümayiş olunub, əsərlərindən parçalar səsləndirilib. İsmail müəllim və Ümidə xanım həyatda uğur qazanmış iki oğul böyüdülər. Elçin və Fərrux atalarının yolunu davam etdirməsələr də, öz sahələrində tanınmış mütəxəssis kimi ölkə mədəniyyətinin inkişafına öz töhfələrini verirlər. Otlar süpürüb qalmış, çiçəklər səpələrmişdir. Böcəklər canı gəlmişdi.
Onlar çeperlik dilinde yazışır, özlerdiği güne bile koşulaşır. Sonda yazıçının ailəsi adından oğlu Elçin Şıxlı Azərbaycan Respublikasının prezidentinə, tədbirin təşkilatçıları və iştirakçılarına İsmail Şıxlı yaradıcılığına verilən dəyərə görə təşəkkürünü bildirib. Bilirsiniz, bir yandan istənilən bir sənətkarın, yaxud xüsusən də yaşının nə vaxtsa tutalım bir 50 il, 100 il, 150 il, 200 il əvvəl yazdığı mövzular bəşəri bilərsə və onlar hələ də aktuallığını itirmirlərsə, deməli, yazışı sənətkar yaşayır. Amma eyni zamanda da müəyyən bir məyusluq hiss olunur. Nə mənada? Yəni, əsər, bədii keyfiyyətlər o öz yerində, o ustalıq öz yerində. Amma əgər 200 il əvvəl mövcud olan problem hələ də aktuallığını saxlayırsa, deməli, biz insan olaraq ağlımız başımıza gəlməyib belə. Bu nöqtəyi nəzərdən təbii ki, yenə də o bəşəri mövzulara toxunacaqdır. İnsan xislətinə aid olan, həyata aid olan və insanların daha yaxşı belə deyək, olmasına doğru onları səsləyən və yaxud uğurlayan əsərlər yazacaqdır, mövzulara toxunacaqdır. İsmail Şıxlı həm də şəxsiyyəti ilə Azərbaycanda bir iz qoymuş, yaddaşlarda parlaq iz qoymuş insandır. Onun qələmindən çıxan, onun yazdığı tərcümələr, xalq mifoloji düşüncə əsasında yazdığı rəvayətlər, bunların hamısı bizim üçün ciddi bir nümunədir. İsmail Şıxlı Azərbaycan dilinin parlaq təmsilçisidir. Onun əsərlərindəki dil hadisəsi onun təkcə Azərbaycan danışıq dilinin Azərbaycan nəsrinə köçürülməsi deyil. Yəni, burada əməlli başlı işlətdiyi sintaktik konstruksiyalardan tutmuş yazıçı üslubuna qədər bir çox məsələlər var ki, bunları biz ciddi dil hadisəsi hesab edirik. Yubileyin keçirilməsi çox möhtəşəm hadisədir. Azərbaycan ədəbi ictimaiyyət üçün ciddi hadisədir və bunun üçün tədbirin təşkilatçılarına, Mədəniyyət Nazirliyinə xüsusi minnətdarlığımı bildirirəm ki, yəni bunu əməlli başlı çox gözəl bir formada Azərbaycan ictimaiyyətinə təqdim edirik.